İmam Sadiq əleyhissalam başqa bir rivayətdə buyurur ki, İnnə min əvsəqi, əvsəqi, ğurəl iman ən tuhibbə fillə və tubrizə fillə və tuğtiyə fillə və təmnərə fillə. Həqiqətən imanın möhkəm iplərindən biri bundan ibarətdir ki, imanın möhkəm əlaqələrindən, möhkəm bağlarından biri bundan ibarətdir ki, insan Allaha xatir sevə, insan Allaha xatir dostluq eləyə, insan Allaha xatir nifrət eləyə, insan Allaha xatir qəzəb eləyə, insan Allah yolunda əta eləyə, insan Allah yolunda saxlaya, ətasını çəkə. Ki, əgər ortada Allahın məhəbbəti mərkəz olsa, insan eləyə bilər, imanında kamil qala. Ki, dünyada hər bir hadisədə insanlara qarşı nifrət və məhəbbəti Allah üçün eləmək insanın öz imanında sabit olmasını görsədir. Və insan imanının həddini ölçmək üçün yaxşı ölçü vahidlərindən, yaxşı nümunələrdən biri budur ki, insan münasibət qurduğu insanlarla əlaqəsində nigarançılığın yaranmağı ya məhəbbətin şiddətlənməyində ortada nəyi görüb eləyib? Bunu özünə sual eləsin. Ki, ayə, mən bu adamla məsələn bu illərdə bu qədər deyildim. Niyə məsələn bu müddətdən sonra mən buna münasibətimi daha da isti elədim? Ya bu insanla mən bu münasibətdə deyildim, daha isti münasibətdə idim. Niyə mən bu məsələn bu məsələdən sonra bu adamla münasibətimi kəsə bildim? Bunlar insan üçün özü bir nümunədir. Ya insan eləyə bilər bunlara baxsın, aləmdə nizam yaratsın. Bu işlərə riayət eləmək aləmdə bir nizamdır. Ki, bunlar mənim mərkəzdə olan hissəm ki, Allahın öz məktəbidir, Allahın rizayətidir, ya yox. Bugün insanların Allaha xatir olmayan dostluqları mütləq ayrılmalıdır, Allaha xatir olmayan dostluqları mütləq əldən getməlidir, Allaha xatir qurulmayan münasibətlər mütləq zay olub aradan getməlidir, bəzən arxasında böyük düşmənçiliklər də tarixdə çox görsənib. Təlhələrin, Zübeyirlərin, Əmir Əl-Mömininlən bir müddətdən sonra, indi əvvəl hər nə niyyət olubsa da, bir müddətdən sonra onların Həzrəti Əlidən dünya üçün umacaqları gətirdi, cəməl boyda bir müharibə yaratmağa səbəb oldu. Ki, elə bilməyin, hər münasibət qurduğun insandan ki, gördün, sənin illərdə buna qarşı elədiyin münasibətdən o tərəf müqabili, səndən bir yaxşılıq görməyəndə, səndən nicarandı, bizardı, səndən əvvəlki münasibət saxlamır, o münasibətə gərək insan bir sərhəd qoya. Çünki sabah ondan böyük düşmənçiliklər ələ gələ biləcək. Necə ki də gəlir də. Görürsən, insanlar ətrafında cəm olur, müəyyən umacaqları var, müəyyən gözləntiləri var. Onu görməyəndən sonra baxırsan, əvvəldə heç qurduğu münasibət bir tərəfə dursun, çalışır sənə salam verməsin. Niyə? Bu azğınçılıq vadisində gəldi istədi səndən dost olan, sən də istəmirsən, yox, hidayət vadisində bundan dost olasan. Bu vadilər heç vaxt bir araya gələcək bir məkan deyil. Odur ki, iman buyurur ki, vəlayətə həmələl əstiqai. Möminlərin əlaməti budur ki, heç vaxt dostlarına görə özlərindən artıq vəzifəni öz üzərinə götürməzlər. Biri hər hansı bir vəzifədə işləyir görürsən, qohum əqrəbi ondan umur ki, başqasının haqqın neynəsin, məsələdə ona qarşı tapdalamağa təsir eləsin. Şəşim, onun əlində bu səlahiyyəti var, o deməkdir ki, sən qohumsan, əqrəbasan, ya dostsan, ya əzizsən, sənə görə bu adam əlindəki vəzifədən Allahla düşmən olmalıdır. İndi baxın, bugün birinin bir yaxını bir yerdə işləyir, birinin bir qohumu, birinin dostu, birinin yaxını, birinin qonşusu. İnsanlar elə çalışır ki, bunu ilə öz işlərin qabağa salsınlar. Amma da burada halal, haram insanların haqları tapdaları nə olur? Bunlar görürsən, bəzən gözə dəymir. Cəmiyyətdə gündəlik gördüyümüz hallardır da. Ki, kişi sən bunu eləyə bilməzsən, sənin icazən yoxdur. Bəzən o tərəf müqabili, indi o bir işdə çalışan, məsul adam, ədalətli adam oldu ki, heç vaxt qohumun, qonşusun, əqrəbasın, dostun, hətta ailəsin belə, özün belə heç vaxt nəzərə almır ki, ortada Allahın rizayətini nəzərdə tutur ki, sən insanların çox ona qarşı düşmənçilik edir. Ki, bu da baxmayaraq filan yerdə işləyir, heç vaxt bir dərdə dəymədi.
İndi dərdə dəymədi, bir var elə o öz marağına görə dərdə dəyməyə, bir də var ki, o doğrudan elə ilahi məhəbbətə görə, ilahi rizayətə görə, Allahın hüquqlarına görə sənin dərdinə dəyməyə. Sən ki, onu dərdə dərman görürsən, səhv görürsən. Əslində özünü də cəhənnəmə aparırsan o tərəf müqabilində. Cəmiyyət bu barədə gərək bu məsələlərə diqqət eləyə. Özə bu məsələdə bir dənə səhv addım cəmiyyətdə böyük nizamsızlıq yaradır.